oğul anasına donor olub. Hacıqabul rayonu sakini 1996-cı il təvəllüdlü Elçin İxtiyaroğlu Qəniyev, ölümlə üz-üzə qalan anası 1975-ci il təvəllüdlü Tamam Zakir qızı Qəniyevaya öz qaraciyərini verib. Qaraciyər çatışmazlığı, siroz diaqnozu ilə Hacıqabul rayon mərkəzi xəstəxanasında daimi həkim nəzarətində olan və müalicə alan Tamam Qəniyevanın səhhəti daha da pisləşib və ona qaraciyər transplantasiyası əməliyyatı olunması tövsiyə olunub. Yekun qərara əsasən icbari tibbi sığorta hesabına paytaxt Bakıda əməliyyat keçirən anaya öz oğlu donor olub və əməliyyat uğurla başa çatıb. Əməliyyatdan sonra hər iki şəxsin Hacıqabul rayon mərkəzi xəstəxanasında müalicəsi davam etdirilir. Hazırda ana və oğlunun vəziyyəti qənaətbəxş qiymətləndirilir.